Bugün sizinle Azerbaycan klasik edebiyatının en görkemli nümayendelerinden biri, Azerbaycan'ın halk yazısı, Türk dünyasının en kudretli kalem sahibi İsmail Kahramanoğlu Şıhlı'nın anadan olmasının yüzilliğiyle bağlı söhbet eləmək istəyirəm. İsmail Şıhlı Azərbaycan nəsrində özünə məxsus xətti olan ən qüdrətli nasirlərimizdən biridir. İsmail Şıhlı Azərbaycanın şeir sənət ocağı, qüdrətli qələm sahibləri yetirən bir bölgədə, Qazax bölgəsində onun 3. Şıxlı kəndində anadan olmuşdur. İsmail Şıxlının ata nəsli Şəmkirdən 16. əsrdə Qazaxa gəlmiş ağa nəslindəndir. Bu nəsildən demək olar ki, çox görkəmli ziyalılar, şairlər, generallar, hərbiçilər, yazarlar çıxırlar və bunların içində də bunların zirvəsi olan İsmail Şıxlıdır, hələlik. Və bəlkə də elə qiyamətə qədər də İsmail Şıxlı olacaq. İsmail Şıxlı 19-cu ildə, mart ayının 12-sində doğulub. Onun anadan olması tarixi ilə əlaqədar müxtəlif fikirlər var. Amma İsmail Şıxlı ilə yaxın dost olduğundan o özü də belə deyirdi və bu tarixin dəqiq olduğu qənaətində idi və deyirdi ki, mən Azərbaycan Cumhuriyyəti müstəqil olan dövrdə dünyaya gəldim. Azərbaycanın ikinci dəfə də müstəqilliyini görmək Tanrı mənə qismət elədi. İsmail Şıxlı çox çeşmə keçdi, çox əzablı, çox çətin ömür yolu keçirdi. İsmail Şıxlının atası Qəhrəman müəllim Qori seminariyasını qurtarıb, o Azərbaycan Cumhuriyyətinin burcularından olan Firidun bəy Köçəri ilə onun həm tələbəsi olub, həm yaxın dost olublar. Onun demək olar ki, hədsiz dərəcədə təəssüfkeşi olub, onu özünə ideal insan bilib və Azərbaycan maarifini, elmini də daha zənginləşdirmək üçün ömrü boyu vuruşub, döyüşüb, əsl bizim ziyalıların yetişməsində böyük bir rol oynayıb. Və aydındır ki, ağa nəslindən olduğuna görə Qəhrəman müəllim bütün varlığını itirdiyindən həyatda məhrumiyyətlərlə çox üzləşib. İsmail Şıxlı demək 43-cü ildən 45-ci ildən müharibədə olub geri qayıdandan sonra gəlib görür atası yenə Kürsalar kəndində Qaradaxmada qalır. Eşitdiyi şad xəbər ondan ibarət olub ki, demək ona torpaq sahəsi veriblər, amma hələ onun ev tikməyə vaxtı, imkanı yoxdur. Yəni, Azərbaycanda o Sovet deyilən hökumət qurulub, 26 da üstündən keçib, hələ bu adam kirayələrdə çətin şəraitdə güzəran keçirib. Və İsmail Şıxlının əmisi Qiyas bəy demək olar ki, Sovet hökumətinin sosializm quruluşunun nə demək olduğunu ilkin anlayan adamlardan olduğuna görə dərhal Türkiyəyə gedib və Atatürk'ün Mustafa Kemal'ın sevdiği generallardan biri olur. Öz hərbiçilik qüdrətini göstərib. Məlumdur ki,
Müslüman şükürün hamı tanıdığı əmi atasının əmri oğlu olan Əlağa Şükürünüz ki, ona Əlağa Paşa da deyiblər və artilleriyanın Allah'a da deyiblər. Müxtəlif hərbi sahədə südayətini göstərdi və indi Şıxlı Niski də deyilənlər var, Şıxlı da deyənlər var. Başqa adlar, familiyam, ümumiyyətlə bizim salam olanlar var, qiymətləndirilir və bunların eyni zamanda məsələn, İsmail Şıxlının çox yaxın qohumlarından Gəncə üsyanına başçılıq edən qohumları olub və onlar da demək olar ki, Cavad Şıxlı, Gəncə qarnizonunun polkovniki olub və demək olar ki, Bolşevik ordusuna çox ağır itki verdirib, özü də yaralanıb, onu fədakarlar yaralı vəziyyətdə Gəncədən qazana qazaqdan da Türkiyə apara bilirlər və ömrünün sonraki illərində də Türkiyədə yaşayıb, orada hərbi sahədə qulluq edib. İsmail Üşüqlümün atası qəhrəman müəllim demək olar ki, bütün həmişə Üşüqlülərə məxsus ağınla, təmkinlə, səxabətlə, təbadu ilə, alicənablıqla, xeyrqahlıqla, öz ətrafına ışıq salıb, insanları həmişə quduzlaşmış Bolşevik terrorundan qorumağa çaxlayıb. Qaraman müəllim, Stalinin kimliyi bəlli idi. O tərəfin, Qaraman müəllim əvvəl Qoridə təhsil alırdı. O vaxt Stalində dini təhsil alırdı və Stalinin hərəkətləri, rəftarları ona çox yaxşı bəlli idi. Stalinin atası Qusaryan da həmin dövrdə Tiflisdə ailəsi dağılandan sonra gəlmişdi. O çox yaratmaz, pis hərəkətlər edirdi. İşgiyə qoşanmış adam idi, ailəsinlə yola getmirdi. Və cəmaat arasında çoxlu söz-söhbətlər gedirdi ki, bu Qissaryan Qoriyə gəlib ev alanda ən zəngin ev ala bildi. Çox, onun xanımı çox qızıla ləcəbarətə bələnmiş gəldi. Qissaryan hər gün qonaqlıq verirdi, amma çəkmətçilikdən başqa əlində bir sənət yox idi, onu da yaxşı bacarmırdı. Bunda bu boyda sərvət hardandı. O vaxt Stalin bunların bir türk nökəri də olmuşdu. Cəmal Şahı söylürdü ki, bu adam Batumdan gəlib, orada bu nəsə türk paşasından əlaqəsi olub. Bu haqda söhbətlər gedirdi və bəzi adamlar da deyirdilər ki, elə Qissaryanın özündən arvadı uşaq olsa da o uşaqlar qalmırdı. Bir neçə ay yaşayıb tələb olurdu. Amma Stalin çox canı bərk adam idi. Və o həyətdəki uşaqlarla döyüşür, dalaşır və özündən də uşaqlarla döyüşür, onlardan qisas alırdı. Və buna görə də bunun böyüyüb atası öləndən sonra da, əlindən elə bir iş gəlməyəndən sonra da Gürcü knyazları tərəfindən təkəbbürlü, iddialı olduğuna görə, yaxın qoyulmadığına görə həmin dövrdə Stalin adətən Qazağa ən birinci gələrdi, Qazağın ağalarınla, İsrafil ağa, başqalarınla təmas yaradardı. Onların ətrafından uzaqlaşandan sonra ən çox dəllər, Cəyir, dəllər, Şəmkir cəmaatı arasında, Gəncəbaşar tərəflərdə hərlənərdi. Orada onların necə deyərlər, titrəsindən, sadaqasından, himayədarlığından yaşayardı, dolanardı və o Stalin həyatıyla bağlı xatirələrdə də o tərəfin adamları Stalinə yaxşılıqlar edib onun yaşamağına səbəb olub. Stalin onlardan bəzən sonra inqilabın barədə qoşulanda aldığı
aldığı pul parayla demək olar ki, Pravdanın və digər İnqilabı qəzetlərin nəşrinə pul ayıra bilib və bu haqda, yəni ki, eyni zamanda təkcə onu da demək olar ki, Stalin bu ümumiyyətcə Bolşeviklər və bu ideologiya sahib duranlar elə alçaq, əyyüz, nanəcib, namərd, xain insanlardır ki, onları kim yaxşılıq edib, kim onlara çörək verib, ölməyə qoymayıb, paltar yeyin veriblərsə, adətən onları məhv edib və tarixin Stalin tərəfindən göndərilən və necə deyərlər, sosializmin tam qələbəsi adlandırdığı Şəmkir döyüşündən sonra da Stalin öldürdüyü ağaların çoxu vaxtı ikən ona çörək edənlər var. Məsələn, dediyim, Stalin haqqında bu dəqiqə müxtəlif fikirdə olan fikirlər var, fikirli adamlar var, onun ideallaşdıranlar da var. Onu hədsiz güya ki, Stalin hər şeyi baha qiymətdən ucuz indirəcək. Axırda ən nətər deyərlər, hər şey pulsuz yavaş-yavaş olacaq və tamamilə pul sıradan çıxacaq fikrində olanlar var, xam xəyallı adamlar. Amma həqiqətən Stalin budur və Stalinin qurduğu quruluş, qurmaq istədiyi quruluş da mümkün deyil. Stalinin özü hansı elmə, hansı təhsilə, hansı dərin düşüncəyə, hansı həyatın nə tərdiyin, böyük işlərini görən bir adam idi ki, o xəyalı fantaziyanı da nə tərdiyərək gerçəkləşdirə bilsin. Ümumiyyətlə, insan beynində olan düşüncələr, insanın bilik səviyyəsi, ağıl düşüncəsi, eyni olmadığı kimi insanların bacarığı da bir deyil. Əlbəttə, ədalətli cəmiyyətlər yaratmaq lazımdır. İnsanlar həmişə bu fikirdə olublar. Tarixin keçmişimizdən qızıl dövrlər haqqında fikirlər olub. Nizami də, başqaları da, böyük ütopik sosialistlər də bu haqda danışıblar. Amma bunlar Allahsız insanların ən gözəl bir cəmiyyəti qurması mümkün deyil. Və bunları da Maşqunun atası Qahraman müəllim çox gözəl bilirdi və öz müəllim dostlarına, öz yaxın qohumlarına həmişə deyirdi ki, nə badə siz danışığınıza nəzarət etirəsiniz və onların əleyhinə danışasınız. Onlar quduzlaşmış köpəklərdir. Həmişə yaxşı işlər görün, xeyrxə işlər görün və deyin ki, bunları biz Marksın, İngilizin, Leninin Stalin dediklərindən nəticə çıxardaraq eləyirik. Bu, onsuz da əyri bir him, bünövrə üstündə duran binadır. Ucaldıqca yıxılacaq, çalışın altında qalmaq. İsmailşıqlı bunları görürdü və Qazaq seminariyasında, orta məktəbdə oxuyanda onun gözünün qabağında Bolşeviklər, rəhməti Hüseyin Arif demişkən, unutdur, uşağın unutdurlar. Gəlin onun gözünün qabağında İstəkli müəllimindən silahını təhvil verməyi tələb edir. O da deyir ki, şimdi də silah olar. Onu da və onu İsmailşıqın gözünün qabağında öldürürlər. İsmailşıq bunların hamısını görürdü. İsmailşıqın sonraki təhsil illərində, AP-də oxuduğu dövrdə, onun İsmailşıqın gözünün qabağında ona dərs deyən müəllimlərinin, bugün dərs deyənlərinin sabah dərs demədikləri çox olurdu. Elə gəlib dərs edir yerdə onları aparırdılar və hamı da necə deyərlər, bəzən də dərs deyən adamlar tamamilə ədəbiyyatdan, ədəbi düşüncədən, klassikadan və fikirlərdən tamamilə uzaq adamlar idi, nabələt adamlar idi. Asın kəsəkəsin ən bir vaxtında da İsmailşıqlı onun ağa nəslindən olduğunu tezliklə biləcəklərini düşündüyündən institut rektoruna deyir ki, məni elə Kəlbəzərə uzaq kəndlərdən birinə müəllim göndərin. O da onunla dağlaşmır. İsmailşıqın tələbəli illəri haqqında onu deyə bilərəm ki, İsmailşıqlıya əlbəttə ədəbi aləmdə çox böyük dərin düşüncəsi, təfəkkürü olan məsələn, professor, qədim antik ədəbiyyatın bilicisi, ümumiyyətlə, antik ədəbiyyatın yox, dünya ədəbiyyatının tərəfi olan professor Əli Sultanlı kimi ədəbiyyatşünas alim dərs keçib,
Eyni zamanda ıstap, İsmail aşkıyla hemen dövrde o Azerbaycan Pedagoji Üniversitesi'nde tahsil aldığım müddette üniversitede faaliyet gösteren Edebi Derneği'nin büyüğü, rehberi, görkemli akademikimiz Mehmet Cefer o vakti elbette onun da kendiydi, akademik dövdü. Güzel edebiyat alimimiziydi, edebiyatımızın bütün inceliklerine kadar nizamiden, klasiklerimizden her birinden tutmuş. Güzel bilirdi aynı zamanda Mehmet Cefer Avrupa ve Rus edebiyatını da çok güzel bilirdi. Naşkı'nın təhsilini başa vurup kəndə qayıtdı. Kösalar kendine orada pedagoji hem mektep direktörü işledi hem de edebiyattan edebiyat dersi geçirdi. O cepheye gittiği vakti bile cephe yolları gündeliğinde bile nakledir ki bu vakti kapı dövüldü ve bu vakti milisi bana çağrız getirdi ki siz çağrısısınız. Ben hemen 40. ilin sentyabr ayının 15'i idi. Mən atam, anam hamısı məni Axsafiya hərbi qərargaha apardı və oradan bizi 2 gün saxladıqdan sonra bizi Bakı şəhərinə gətirdilər və bizim dəstədə olan cavanlar, Qazaxdan da bir neçə uşaq var idi. Biz nəhayət Dərbənddə bizi qatardan ayırdılar, yerli yerdə bizə həmin hissədə qalmaq üçün yer ayırdılar və biz orada yaşamağa, biz yer qazmağa və müdafiə səngərləri qurmağa başladıq. Həmin dövrdə deyir, mən İsmail Şıxlı həmin dövrdə bir neçə şeylərini də orada qeyd edir. Ümumiyyətlə, İsmail Şıxlı ədəbiyyata şiirlə gəlmişdir. O şiirlərində həmişə onun poeziyası haqqında onu demək olar ki, İsmail Şıxlının təxminən 100 səhifəli dəftərində şiirləri var. Bu əldə olan qalan şiirləridir və ancaq bu şiirlərindən o 39-cu ildə Məhəmməd Cəfər müəllimin rəhbərlik etdiyi pedagoji ədəbi dərnəyin göstərişi ilə Ədəbiyyat qəzetində Quşlar şeiri çıxıb. İsmail Şıxlı deyir ki, mən həmişə şeirlərimin təşnə-təşnə çap olunmasını, nəşr olunmasını gözləyirdim. Amma ilk şeirim çıxandan sonra bu qərara gəldim ki, elə bu mənim çap olunan birinci və sonuncu şeirimdir. Və İsmail Şıxlının tələbəlik illərində APİ-nin demək qəzetində Dəli Kür adlı bir hekayəsi də çıxır. Bu hekayənin də çapa böyük alimimiz Nəzir Gözəl İnsan Məhəmməd Cəfər müəllim təklif edib. Əlbəttə, İsmail Şıxlının Dəli Kür hekayəsi də Quşlar şeiri kimi zəif sənət əsəri olub. Amma hər halda Məhəmməd Cəfər müəllim öz gümanında yanılmayıb. Məhəmməd Cəfər müəllim İsmailin baxışlarından, aləmə baxışından, istər şairanə, istərsə nasir kimi baxışlarından gələcəkdə qüdrətli sənətdər olacağına inanır və çox adamlar İsmail Şıxlıya şiir yazmağa qadar eliklər. Hətta Qazaxdakı pedagoji məktəbdə təhsil alarkən öz müəllimləri, o vaxt Səməd Oğulla Osman Sarıbəlli də İsmail Şıxlı da onların hamısına hə deyib, amma şiir yazmağını da tərk etməyib. İndi dediyim odur ki, İsmail Şıxlı Dərbənd ətrafında, keş tərəflərdə olanda da öz duyğularını şairanə şəkildə qələmə alırdı. Adətən də qoşmalar şəkilində
yazıb saxlayırdı. Smarsk'ın cəhbə yolları əsəri demək olar ki, onun gündəlik şəkilində 42-ci ilin sentyabrın 15-dən başlayaraq 45-ci ilin noyabr ayının axırına qədər, yəni Kötəlar kəndindən tutub, Kötəlar kəndindən çatana da ayanda sayanda hər dəfə yox, bu gündəliyi yazıb başa gətirib. Burada da İsmail Şıxlı heç də nasirliyi və başqa şeyləri nəzərə almayır, amma onun cilalanmış gözəl qələmi, həyatın keçməkeçlərini, həyatın ölümlə üzvələrini, gözəl səhnələri o qədər yazan, o qədər gözəl, o qədər unudulmaz canlı şəkildə böyük sənətkarlıqla İsmail Şıxlı bunları qələmə ala bilmişdir. İsmail Şıxlı'nın sonraki illərdə müharibədən qayıdandan sonra, bir ildə öz kəndlərində müəllim işləyəndən sonra həyatını ilmə bağlamaq, yaradılığını davam etdirmək istəmişdir. Və İsmail Şıxlı'nın bu dövrdə ən çox bağlandığı adamlardan biri Mehdi Hüseyin olub. Mehdi Hüseyin həmin dövrdə Qazaq ziyalıları içərisində seçilən həm natir kimi, həm ədəbi tədqiqatçı kimi irəlidə öndə olan adam idi. Mehdi Hüseyin əlbəttə öz inanında, öz düşüncəsində çox çətin anlaşılan ziyalı təhdüratı var. Mən şəxsən öz aləmində smaşlı olub Mehdi Hüseynin məsləhətlərinə o qədər görümlə qulaq asa bilməzdim. Amma Mehdi Hüseyin özü müəllim ailəsində anadan olmuşdu və ədəbiyyatımızda da, tənqidimizdə də müəyyən iz qoyan adam idi, səhv adam idi, yıldam adam idi, tünd adam idi. Bəzi fikirlərində də mən hələ uşaq vaxtdan Mehdi Hüseyini başa düşmürdüm və görünür ki, ən xüsusda Səmətovun əsərlərini təhlil edərkən bu da məndə Mehdi Hüseyinə qarşı belə çox istək yaratmırdı. Əlbəttə bu mənim səhvim idi deyərdim ki, çünki Mehdi Hüseyinin sonrakı əsərlərini oxuyanda və İsmail Şıxlı ilə olan söhbətlərində Mehdi Hüseyini anlamağa çalışmışam. Çünki Səməd Uğurun uşaq vaxtdan, anasını itirəndən sonra Səməd Uğurun atası Yusuf ağa ilə mənim anamın babası Çoban ağa çox yaxın dost olduqlarından olar. Yaylaqda bizim babam gildə gəlib qaldıqlarından Səməd Uğurun mənim anamın nənəsi Yetər xanım həmişə uşaq köp, uşaqlıqdan geyindirib, kimindirib, yedirdiyindən və eyni zamanda Çoban ağanın oğlu Əsgər ağa onu özündən ova apardığından və yaxşı tənq atmağa öyrətdiyindən oxu eləməyindən bu bağlılıqlarla bağlı məndə olan düşüncələrdən doğulur. Amma indi nə olsun, biz indi Mehdi Hüseyin də böyük sənətkardır, Səməd Uğurun da böyük sənətkardır və əlbəttə onların hər ikisinin yaradıcılığında qüsurlu cəhətlər var və bu qüsurlu cəhətlərin də 90% yaşadıqları amansız sosializm, bolşevik terrorcu quruluşundan, Stalinin baltalı cəmiyyətindən, doğan qorxulardan, stresslərdən yaranan sənətkar idi. Bunlar sənətkar yaranmışdılar. Biri nasir, biri şair idi və aydındır ki, yazmasalar yaşaya bilmədilər. Amma yazanda da böyük xətalar var idi. Gözlərinin qabağında insanları güllələyir.
boğazına daş bağlayıb, zəmlərdə çürütürürdülər. Və ona görə də indi nəsə söhbət düşdü və mən də hər şeyi belə təbii danışıram. Gərək bu dövrün sənətkarları haqqında danışanda ədalətli olaq, insaflı olaq və özümüzü onların yerinə qoymağı bacaraq.